Salam hörmətli izləyicilər, biz hal-hazırda Novxanı kəndindəyik və Məmməd Əmin Rəsulzadənin heykəli qarşısındayıq. İllər boyu Azərbaycan hökuməti çalışır ki, Azərbaycan Cümhuriyyətinin yaradıcısı olan Məmməd Əmin Rəsulzadənin adını kitablardan yığışdırsın, televiziyalardan yığışdırsınlar, tarixdən onun adını silsinlər. Görünən odur ki, bu insanın dəyərlərindən, bu insanın fikirlərindən qorxurlar, çəkinirlər. Və mən əminliklə niyə deyirəm ki, bu insanın, Rəsulzadənin fikirlərindən, dəyərlərindən, ideologiyasından qorxurlar. İndi sizə əni bunu göstərəcəm, sübut eləyəcəm. Mən gəlmişəm yenə də Məmməd Əmin Rəsulzadənin heykəlini, abidəsini ziyarət eləməyə və maraqlı bir faktla rastlaşdım. Görün, bunlar bu heykəldən necə qorxurlar ki? Qardaş, bu heykəlin ətrafında sayı bitməyən qədər kameralar var və bütün kameralar bu heykəli çəkir. Gəlin, yaxından tanış olaq, əmin o kameralar. Gördüyünüz heykəlin arxasında 2 dənə kamera. Bu heykəli çəkir. Bu heykəlin yanına kimlər yaxınlaşır, kimlər Məmməd Əmin Rəsulzadəni unutmur, onları çəkir. Gəlin bu tərəfə. Növbəti kamera, deməli, Rəsulzadə parkının sol tərəfindəki olan girişi yanındadır. Yəni, gördüyünüz kimi həmin kamerada Rəsulzadənin yanına gələnlər öz sevgisini, öz hörmətini görsədənləri çəkir. Yəni, gördüyünüz kimi Rəsulzadəni hər tərəfli çəkirlər, ondan qorxurlar. Və ən dəhşətlisi, bu kameralarda mən görəndə artıq başa düşdüm ki, Rəsulzadə qorxusu bunların canından hələ də çıxmır. Gəlin, tanış olaq. Burada gördüyünüz kimi Rəsulzadə parkın əsas girişidir. Və gördüyüm şok ondaydı ki, burada da gördüyünüz kimi 8 dənə kamera çəkir, 1, 2, 3, 4, 8. Yəni, bir heykəli 13 dənə kamera çəkir. Niyə bu qədər kamera çəkir? Deməli, qorxurlar. Rəsulzadən yenə deyirəm, qorxusu bunların canından çıxır. Bu qədər.